Hadisə Yasamal rayonu inşaatçılar prospektində yerləşən 422 saylı qazanxanada baş verib. Belə ki, partlayışın gücündən qazanxana tamamilə yararsız hala düşüb. Eyni zamanda ərazidə ondan çox avtomobilə ciddi ziyan dəyib. Bir avtomobil isə tamamilə yararsız hala düşüb. Elə bildik biz hətta ki zəlzələ oldu, böyük partlayış oldu. Çox dəş gördük ki, şüşələr, ağaclar, nə bilim, daşlar göydən gəlir. Hətta neçə maşın zədələnibdir, mənim oğlumun da maşın zədələnibdir. Saat 4-5 işləmiş 5 dəqiqə olardı.